Anam bizdən hər kəs Allahın salamı olsun. Bugün mən sizə kələk möhbəsi bişirirəm. Keçənki videomda fərqli üsulla kələk möhbəsi bişirsəm də bu il tamamilə fərqli etmişəm və adət-ənənəyə uyğun olaraq getdim ki, ilk öncə qapaqları alım, daha sonra isə kələyi almışdım, daha sonra isə kələyi necə bişirməsi barədə sizə məlumat verim. Müxtəlif qapaqlar var idi, 10 qəpiyə, 15 qəpiyə, 5 qəpiyə hətta belə qapaqlar mövcud idi. İstədim onları da bir qisim sizlər üçün çəkim, paylaşım. Əvvəlcə kələklər, onu sizə deyim ki, qiyməti kilosu 1 manada almışam. Və içərisində bir az, bir ikisi əzik kimi idi, qalanları çox yaxşı idi. Və kələklərin hamısını aldıqdan sonra, istəsəniz saplağını təmizləyədən sonra belə yuya bilərsiniz, istəsəniz təmizləməmişdən yuya bilərsiniz. Mən təmizləməmişdən yudum, çünki saplağından da istifadə edəcəm, onu da sizə göstərəcəm. Və əvvəlcə kələyi sizə deyim ki, bir suda saxlamaq lazımdır. Çünki kələyin üzərində elə mikrob hissəciklər olur ki, onlar gözlə belə görsənmir. Və ona görə də istəsəniz sirkəli suda da saxlaya bilərsiniz. İstəsəniz bir az ilıq suda saxlayın ki, yəni kranda açdığınız zaman ilıq sudan istifadə edin. Bir az saxlayın ki, onun üzərində olan mikrob hissəcikləri getsin deyə. Və daha sonra isə yaxşı-yaxşı yuyuq. Yuduqdan sonra saplaqlarını bu şəkildə təmizləyirik. Məndə kələk belə deyim də standart ölçüdə deyildi. Yəni bir böyük idi, bir balacı idi belə. Bunu mən ev üçün aldım ki, ev üçün bişim. Əgər satış üçün etmək istəyirsinizsə, balacı Victoria kələklər olub, ondan alıb eyni ölçüdə olandan istifadə edə bilərsiniz. Bütün saplaqlarını hamısını mən bu şəkildə təmizlədim. Nəzərinizə çatdım ki, mənim kələyimin ölçüsü 1 kilo 300-ə qədər idi, təxmini sizə deyim. Və saplaqlarını hamısını bu şəkildə çıxartdıqdan sonra yenidən yudum. Çünki saplaqlarını qurudacam və qışda çayı tökmək üçün istifadə edəcəm. Yaxşı-yaxşı yuduqdan sonra belə bir kapon qab götürmüşəm və kapon qabın içərisinə saplaqlarımı əlavə etmişəm. Sizə deyim ki, saplaqlar qurutmamışdan da ondan qəşək bir ətir, çay dəmləyə bilərsiniz. Amma mən qurudub qışda istifadə edirəm. Çox gözəl dadı, ətir olur. Həm də çox faydalıdır. Kələk saplağının faydaları haqqında videomda var. Ona görə də danışmaq istəməm yenidən. Onun linkini aşağı hissədə buraxacam və oradan baxaq, izləyə bilərsiniz. Ümumilikdə kələkin nə qədər videosu varsa, mənim keçdiyim kələkin faydaları və zərərləri, kələk saplağının faydaları və zərərləri və kələkdən nə istifadə etmək olar, onların hamısını aşağı qismində link formada buraxmağa çalışacağım. Odan baxıb izləyə bilərsiniz. Və daha sonra isə 1 kilo kələyə 1 kilo şəkər tozu əlavə etdim. Və bir gecə saxladım. Onu sizə deyim ki, mütləqə bir gecə saxlamağa çalışın kələyi. Çünki kələyin özünün şəkər tozu ilə qarışması nəticəsində ondan su əmələ gəlir. Yəni, su tökməyə ehtiyac yoxdur. Və su əmələ gəldikdən sonra isə ondan rahat bir şəkildə mürəbbə bişirə bilərsiniz. Bu şəkildə üzərini şəkər tozu əlavə etdikdən sonra ağzın qapağını örtürəm və gördüyünüz kimi dondurucuya, yəni xaladeniki qoyuram və xaladenikdə saxlayıram. Köldə saxlamayın ki, xarab olmasın, çünki hava çox istidir. Və soyuducuya saxladıqdan sonra, yəni bir gün, və daha sonra isə belə bu şəkildə gözü suyunu göstərəm. Alt qismində yaxşı suyu çıxmışdı və üzərində isə bir az şəkər tozu qalmışdı. Üzərində şəkər tozunun əriməsi üçün qazın üzərinə qoyduğunuz zaman siz altını cur oda qoymayın. Çünki əgər cur oda qoysanız altını, o zaman soyuqdan çıxmış belə deyək də adi bir qab olsun, nə olsa olsun altını cur oda qoyub kəzini su qoyanda, yəni o yaxşı bir nəticə verir. Çalışın, fam oda qoyun və ağzının qapağını örtün ki, həm üzərində şəkər tozu ərisin, həm də suyu tez keçirməsin deyə. Və amma qapağını, ağzını örtüb, yəni çox uzaq məsafəyə getməyin, çünki o, onun kəfi etməli daşa bilər və
Bu şəkildə sizə sapaqlarımı göstərirəm ki, qoyuram pəncərənin böyünə və tez-tez bunu çevirirəm ki, yaxşı-yaxşı qurusun deyə və yıraq qışda çaya istifadə edəcəm. Çayın necə dəmlənməsində sizlərlə növbəti bir vlog videolarımda paylaşmağa çalışacaq. Və bu şəkildə ağzın qapağını ötdükdə kəf əmələ gəldiyi üçün uzaq məsafəyə getsəniz, o zaman qazınızın üzəri daşa bilər, bata bilər, yəni daşıb qazınızın üzərini bata bilər. Ona görə də hardasa 15-10 dəqiqədən yenidən baxmağa çalışın və qapağını ağzına açdıqdan sonra belə bir kəflər əmələ gəlir ki, onu da yığmağa çalışın. Əgər belə kəfləri yığıb qurtardıqdan sonra yerdə qalan hissəciklər varsa, onu da salfetka vasitəsilə yığa bilərsiniz. Bu arada sizə deyim ki, mən içərisinə limon əlavə etmədim. Çünki az istifadə etmişdim. Onu da düşündüm ki, yavaş-yavaş çayla içəcək deyə. Yəni, 1 kilo bir çələk idi. Elə bir çox deyildi. Ona görə də, yəni, çox bişirdiyiniz zaman, balonu yığdığınız zaman üzərinə limon duzu və yaxud da limon istifadə edin ki, yəni, tez xarab olmasın deyə, uzun müddətli qalsın deyə. Məndə az idi deyə, ona görə də heç bir şey istifadə etmədim və üzərini kəfini yığaraq bu şəkildə daha sonra isə salfetka ilə yığdım və belə çalışıram ki, qabaq hissəyə edim ki, rahat bir şəkildə kəfi yığılsın deyə. Çalışın ümumilikdə deşdəkli qaşıqla istifadə etsəniz daha yaxşı olar. Məndə əslində var deşdəkli qaşıq, amma yəni qaşıqların içərisinə qoyduğum üçün ümumilikdə tapa bilmədim, belə deyə. Ona görə də hər dəfəsində bu qaşıqlardan istifadə edirəm. Amma növbəti videoların birində sizlərə nələri yığmışam, nələrim var, onu göstərəcəm, paylaşacağım hansısa bir növbəti videolarımda. Hələ ki, fikirləşdim ki, mürəbbələrim bişirim və yəni nə qədər ki, sezonudur və daha sonra isə bişdikdən sonra yığışdıra-yığışdıra evi onu da tapıb, həm sizlərlə paylaşacağım, həm də digər nələrim var, onları paylaşmağa çalışacağım. Və bu şəkildə bütün kəfləri yığırıq hamısını və daha sonra isə salfetkanın uç vasitəsilə, hamısını yığırıq. Və qabı da itələyərək, belə o tərəf, bu tərəf edərək də kəfini tez bir zamanda yığa bilərsiniz. Bu da servis formasıdır. Dəndən kirəklərim alındı. Baxmayaq ki, müxtəlif ölçüdür, yəni bir böyükdür, bir balacadır. Amma çox rəngi, ətri, çox gözəl idi, çox dadlı və ləzzətli idi. Haradasa mən az onu qaynatdım, çünki miqdarı az olduğu üçün mürəbbəmin 15-20 dəqiqə qaynatdım və bu şəkildə gözəl bir nəticə əldə etdim. Çox olarsa sizdə əgər yarım saat 45 dəqiqə ərzində qaynada bilərsiniz və həm dəndən doğru da əzilməmişdi, həm də rəngi çox gözəl idi. Əminəm ki, sizlər üçün faydalı bir video olmuşdu. Servis formasında lap yaxından keçməyə çalışdım ki, sizlər üçün göstərim deyə. Bu arada mən tez açmağı unutmuşam deyə görürsünüz qazımın alt hissəsi budan ucdan görsənir biraz batmışdı, yəni daşmışdı, onu da sizə dedim və belə əminəm ki, sizlər üçün çox faydalı video olacaqdır. Hər dəfəsində bir görə bişirəm, çalışıram ki, sizlərə paylaşım. Nəticənin hansı yaxşı olduğunu artıq siz özünüz görəcəksiniz, yəni deməyə ehtiyac yoxdur. Bütün hər kəsə, bütün evlərə Allah Taala pul yetirsin və hər kəs də istədiyini alıb yiyib bişirə bilsin. Amin. Kanalı olanlara demək istəyirəm ki, əgər siz mənə dəstəksinizsə, əmin olun ki, mən də sizə dəstəyəm. İzləyən hər kəsə sonsuz təşəkkürümü bildirirəm. Kanalımı bəyənməyi, yorum yazmağı, mənə dəstək olmağı, sonuna qədər izləməyi və paylaşmağı unutmayın. Bu mənim üçün çox önəmlidir. Sonuna dək izləyən hər kəsə sonsuz təşəkkürümü bildirirəm. Sağ olun, hələlik.